Amerikalı müğənni Lizzo sosial şəbəkədə hamamdan çılpaq fotosunu paylaşıb. İlk azın məlumatına görə Lizzo'nun fotosu magazin dünyasında bomba effekti yaradı. Aynanın qarşısında arxadan çılpaq foto paylaşan müğənni fotoya "Arxamı öp" yazıb. Instagram'da kısa müddət ərzində foto 1 milyon insan tərəfindən bəyənilib. Qeyd edək ki, Lizzo'nun Instagram'da 6 milyon izləyicisi var. Bu ilin yanvar ayında Grammy mükafatına namizəd göstərilmişdi.